Masallıda da reyd keçirilib nasız avtomobillərə qarşı. Çünki belə nəqliyyat vasitələri qəzalara səbəb olmaqla yanaşı, həm də atmosferi çirkləndirir. Sovet istehsalı olan maşınlarda bu hallara daha çox rast gəlinir. Təmiz hava aylığı çərçivəsində Masallı rayon dövlət yol polisi və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları rayon ərazisində növbəti reyd keçiriblər. Reyd zamanı normativlərə uyğun gəlməyən nəqliyyat vasitələrinin sahibləri müvafiq qaydada cərimələniblər. Reydin keçirilməsində məqsəd atmosfer havasının avtomobillərdən çıxan qazların tərkibindəki zərərli maddələrlə çirklənməsinə nəzarətin gücləndirilməsi və təqsirkar şəxslər barəsində inzibati qaydada tədbirlərin görülməsi olub. Reyd zamanı avtomobillərdən buraxılan dəm qazı xüsusi qurğu ilə yoxlanıldıqdan sonra sahibləri haqqında müvafiq qaydada qərar qəbul edilib. 30-a yaxın avtomaşın saxlanılıb. Onlardan deməli 6-sında biz müəyyən elədik ki, onların avtomaşınlarında mühərriklərində nasazlıq var. Yəni dəm qazı normadan artıqdır. Texniki baxışdan keçməyən maşınlar müşahidə olundu. 2 aydan yuxarı cəriməsi ödənməyən və üzərinə həbs qoyulmuş maşınlar tərəfimizdə müşahidə olundu. Onlar barəsində də biz tədbirlər görmüşük. Yoxlanılan nəqliyyat vasitələrinin sahiblərindən bəziləri bu cür problemlərin yaranmasını yanacağın normaya uyğun olmaması ilə əlaqələndiriblər. Reyddə həmçinin polisin dur əmrinə tabe olmayanlara da rast gəlinib. Təmiz hava aylığı çərçivəsində keçirilən reydlər avqust ayının sonuna qədər davam edəcək.